Real televiziyasının Rusya bürosu efirdədir. Rusiyanın Ukraynada apardığı xüsusi hərbi əməliyyatlar davam edir. Hərbi əməliyyatlarla bağlı bu gündə Rusiyadan bir sıra açıqlamalar var. İlkin olaraq Rusiya Müdafiə Nazirinin açıqlamalarını diqqətinizə çatdırmaq istərdim. Belə ki, Rusiya Müdafiə Nazirinin bugünkü açıqlamasında qeyd olunur ki, son sutka ərzində Rusiyanın hərbi hava qüvvələri Ukrayna ordusuna məxsus bir Su-25 və bir MiG-29 təyyarəsini, həmçinin Rusiyanın hava hücumundan müdafiə qüvvələri isə son sutka ərzində Ukrayna ordusuna məxsus 8 pilotsuz uçuş aparatını və bir Mi-8 helikopterini məhv edib. Rusiya Müdafiə Nazirinin bugünkü açıqlamasında o da qeyd olunur ki, Rusiya ordusu Donetsk istiqamətində hücumlarını davam etdirib və həmçinin Ukrayna ordusunun hücumlarının qarşısını alıb və nəticədə Ukrayna ordusu çoxlu sayda canlı qüvvəsini və hərbi texnikasını itirib. Hərbi əməliyyatlarla bağlı Kreml mətbuat xidmətinin rəhbəri Dmitri Peskovdan da açıqlama var və Dmitri Peskov bugünkü açıqlamasında qeyd etdi ki, Qərb ölkələrinin Ukraynaya silah tədarükü hərbi əməliyyatların gedişində prinsipial dəyişiklik edə bilməz. Dmitri Peskov həmçinin Rusiyada müzakirə olunan ölkədə yenidən səfərbərliklə bağlı məlumatlara da diqqət çəkdi və qeyd etdi ki, bu barədə Telegram kanalların məlumatlarına etibar etmək olmaz, bu barədə yalnız rəsmi məlumatlara inanmaq lazımdır. Kremlin mətbuat xidmətinin rəhbəri həmçinin rəsmi Moskvanın Ukrayna münaqişəsini Koreya variantı ilə, yəni ölkənin parçalanması ilə həllini təklif etməsi haqqında məlumatları da təkzib etdi. Dmitri Peskov bildirdi ki, bu arədə rəsmi Moskva Ukraynaya belə bir təklif etməyib və bütün bunlar şayədir. Bu sahədə çatdırmaq istədiklərim bunlardan ibarət idi. Realda qalın.